Bu gün burada çıxış edənlər Sumqayıt sənaye potensialının əsas segmentlərini təmsil edir. Ancaq Sumqayıtın sənayesi əlbəttə ki, daha da böyükdür. Burada onlarla, yüzlərlə müəssisə fəaliyyət göstərir. Ancaq bugünkü mərzələrdə həm görülmüş işlər, həm də görüləcək işlər sizin diqqətinizə çatdırıldı və həm Sumqayıt üçün, həm ölkə üçün əsas iki böyük sənaye layihəsi 2018-ci ildə işə düşəcək. Sokar Polimer və Karbamin zavodu ki, bunlar həm yeni iş yerlərini yaradacaq, bizim ixrac potensialımızı artıracaq, eyni zamanda burada da bu qeyd edildi, bu zavodların istehsalat sahələrinin işə düşməsi nəticəsində minlərlə iş yeri yaradılacaqdır. Çünki biz Sumqayıt Polimerdə istehsal olunacaq məhsulun bir hissəsini ixrac edəcəyik, bir hissəsini də daxili bazara çıxaracağıq ki, kiçik və orta sahibkarlar o ham məhsuldan istifadə edib kiçik orta müəssisələr yaratsınlar. Plastik məmulatlar istehsal olunacaq, idxaldan asılılıq azalacaq və daxili tələbatı biz təmin edəcəyik.